Bak bunu rekord eləməmişim deyə. Aha. Gəlin davam eləyək indi bura. Məsələn, buralar hamısı eyni tipli suallardır uşaqlar. Baxın, eyni qayda ilə gedən sual tipləridir. Yaza bilməyən nəsə olsa izah verəcəm yenə müəllimə. Yaxşı. İndi gəlin əsas məsələyə baxaq. Bu sualımı. Yaxşı, bu sualı müzakirə edək. Nərmin 36-ını deyirsən. 36-ya baxaq uşaqlar. 36-nın cavabına şifahi demək istəyən varmı? Baxın, bu ədədi 5005 dəqiqə. Aha. Baxın, bu ədədi əslində asan bir sualdır. Neçədir burada? Mənimlə 5. sadəcə bölüb bir çıxırıq, vəsiyo bu qədər. Bəli, bəli. Bölüb sadəcə bir Olmadı. çıxacaqsınız. Yəni, əslində çətin bir sual deyil. Amma qətiyyən kalkulyator istifadəsi istəmirəm ha, uşaqlar. O misalları sərbəst özünüz bölməyə çalışın. Boşluqları özünüz düzəltməyə çalışın. Yəni, onu kalkulyatorla bölsəz, o böldüyünüzün bir əhəmiyyəti olmayacaq gözümdə. Deməli, burada uşaqlar, yəni həm də sizə nəsə qazandırmış olmayacaq, yalandan ad eləmiş olasınız. Deməli, belə bir sual var. A, B, C natural ədədlərdir. 3 dənə A, 5 dənə B-yə bərabərdir. Eyni zamanda 3 dənə A, bir dənə C-yə bərabərdir. Əslində çox rahatdır. Baxın, 3 dənə A həm 5 dənə B-yə bərabərdir. 3 dənə A həm də C-yə bərabərdir. İndi mənə deyin görün. Kim bu sual tipini tanıyır? Mən bu sualı necə həll etməliyəm? Kimin yadındadır? Baxın, bunların əmsalında 1 var. Üçü də bir-birinə bərabərdir. Sadəcə diqqətli olmaq lazım uşaqlar. Baxın, 3 dənə A, 5 dənə B, bir dənə də C bir-birinə bərabərdir. Onda uşaqlar 3-ə, 5-ə və 1-ə bölünə bilən ədəd axtarırsınız. Həm 3-ə, həm 5-ə, həm 1-ə bölünsün. Bu ədəd neçə 15 olar mi? uşaqlar? Bəli, 15. Ən gözəli 15-dir, yəni ən kiçiyi. Hə, 15 olması üçün A-ya nə lazımdır? 3-ü neçəyə vursam A 15 eləyər? 5-ə. 5. Qarayla yazdım mənə görünsün. Baxın 5, 3-ü 5-ə vursam, 5-i 3-ə vursam, biri də 15. Yəni bizim A-mız 5 olsa, B-miz 3 olsa, C-miz də 15 olsa, bunların cəmi ən kiçik qiymət alar. Niyə ən kiçik? Məsələn, 3-ə 5-ə 15-ə 3-ə 5-ə 1-ə bölünə biləndə 30 da var. Yəni 30 da götürə bilərdiniz. 45-lər də götürə bilərdiniz. Amma bizdən ən kiçiyini dediyi üçün uşaqlar hər üçünə bölünən ən kiçik ədədi axtarmalıyıq. Və bu ədədimiz 15-dir. Yerlərinə qoyaraq hesabı tapmağa çalışırıq. Eyni sualın uşaqlar ikincisi sizlər üçün. Bax 39-da da var. Eyni sual tipidir. Vaxt itirməyək. Keçək növbətilərə. Bunlarda da yəni eyni suallardır. Düz 45-ə qədər. Hə, gəlin bu suala baxaq. Sual belə verilibdir. Deyir ki, kvadratlar fərqi 13 olan iki natural ədədin hasilini tapın. Kvadratlar fərqi nə deməkdir? Baxın, A-nın kvadratı ilə B-nin kvadratını çıxıblar, fərq eləyib 13. Bundan sonrasını kim istiqamət verər mənə? Mən necə həll eləsəm cavabı tapmış olaram. Kim görə bilir? Xatın görə bilirikmi? Baxın, əslində rahatdır. Bunu, baxın, vurublara ayırırsınız. A kvadratı çıx B kvadratı. Necə vurublara ayrılır? A çıx B, A üstə gəl B kimi. Bərabərdə 13-ə. İndi mən nə deyin görün. Baxın, A ilə B natural ədəddir. Məlum məsələdir ki, nəyi nəyə vursaq 13 eləyər? Ya 1-i, 1 ilə 13-ü. İndi bir şeyə diqqət edin uşaqlar. Burada bir balaca məntiqli olmaq lazım. İki natural ədədin cəmi bizə 1 verməz. Yəni biri 1-dirsə, o birisi 0 olmalıdır. Axı biri 0 olsa natural ədədlər olmaz. Yəni bu ədədlərin cəmi 13 eləməlidir. Fərqi 1 eləməlidir. Seçmə yolu ilə də tapa bilərsiniz. Məlum məsələdir ki, 6 ilə 7-dir uşaqlar. 6 ilə 7-ni toplayanda 13 eləyir. 6-dan 7 çıxanda da, 7-dən 6 çıxanda da 1 eləyir. Hə, tərniklər sistemi quraraq da
həm nədələri tapa bilərsiniz. Sistemi də necə qururduq? Məsələn, A çıx B bərabərdir 1-ə, A üstə gəl B də bərabərdir 13-ə. Üstdən aşağı toplayanda B'lər gedir. 2 dənə A'mız 14'e bərabər olur. A da bərabər olur 7'ye. Yəni A 7 isə B 6 olur. Baxın, eyni suallar aşağıda da var. Baxın, bunların hamısı 47, 48, belə deyək də 49. Eyni sual tipidir. Başa düşməyən varsa yenə izah edin müəllimə. Tərəddüdü olan var mı uşaqlar bu suallarda? Yaxşı onda keçək bura. Bu da baxın, bu kitabı əslində niyə xoşuma gəldi? Belə deyim müəllimə. Toplumun suallarının oxşarıdır. Həm də fərqli suallar var. Yəni toplunu təkrar-təkrar işləmək sizə yorucu gəlir. Həm fərqli suallar görmüş olursunuz, həm də toplu tipli suallardan kənara çıxmamış oluruq. Yəni ona görə açığı bu vəsait biraz ürəyimcə oldu. O bir vəsaitlər biraz ağır idi. A, B 1. Bunun üzərinə A, B-ni gəliblər. Cavab 133 olubdu. İndi müəllimə deyin görün. Mən buradan B-ni necə tapım? Çox asan bir sualdır. 1'in üzərinə nəyi gəlsəm 3 eləyər? B 2. 2'dir. Bəli, bura 2'dir uşaqlar. Gətirəm, bir də təzədən yazıram. A2 1, A2 bərabərdir 133'ə. Müəllim ad Birin, onda bir də. bəli, A da konkret görünür, 1'dir. A 1'dir, B 2'dir. Çünki 2'nin üzərinə nəyə gəlsəm 3 eləyər. Və sonra buradan da bizə sual verir ki, nədir sualımız? B bölü A-nı tap. Yəni 2'ni 1'ə böl. Cavabı 2 eləyəcək. Eyni suallar uşaqlar 51'ə qədərdir. Alt-alta toplamayla, alt-alta çıxmayla hamısını yaza bilərik. Məsələn, bir dənə 52'ni yazaq. 52'də sual belə qoyulubdur. Deyir ki, A, B 5 çıx AB bərabərdir 167'yə. Necə yazaq uşaqlar? Düşünün, görün, müəlliməyə istiqamət verin. Bax, məsələn, bunu toplamayla da eləyə bilərdik əslində. Çıxmayla da eləyə bilərdik, fərq eləmir. Bax, belə düşünün. Bu ədəddən bunu çıxıblar. AB 5'dən çıxıblar A5'i 167 alıb. Biz bunu tərsinə fikirləşək də. Düşünək ki, 167'nin üzərinə, baxın, 167'nin üzərinə A5'i əlavə eləyəndə AB 5 alınacaq. Yox, bu AB'ymiş uşaqlar. Bax, şimdi burada AB'ymiş. İndi düşünün. 7'nin üzərinə nə əlavə eləsək, sonu 5 ilə quturan ədəd alınır. B 8 olmalıdır. Yəni 7'nin üzərinə 8 əlavə eləyəndə bu 5 ilə quturan ədəd alınır. Yaxşı. Deməli B 8'dir. İndi gətirirəm mənə B-nin yerinə 8 qoyaraq. Burada. Hə. B 8'dir. Deməli Mənim 1, cavab 6. 285 edir də. Aha, bir dənə baxın mənimə. Burada A 8, 5 elədi. B-ni tapdıq. 285 eləyər, yoxsa 185 eləyər? 7'nin üzərinə 8 gələndə 15, 5 yazırıq, 1 yadda. 6'nın üzərinə A-nı gəliblər, bir dənə də yadda olan biri gəliblər, 8 elibdir. Lətif, A konkret 1'dir burada. Baxın, Bildim müəllim. 167 ilə 1 burada, 8 burada. Bunları toplayanda bizə verəcək 5, 8 və 185. Heç nə, A-nı və B-ni tapandan sonra gətirib yerlərinə qoyub qiymətlərini hesablayacaqsınız. Səhv eləmirəmsə bu misalda 2A, A-nı 1 tapmışam mən. 3B, B-ni də 8 tapmışıq, elə deyilmi? Heç nə, bunu yerinə qoyub hesablayırıq. 3'ü 8'ə vuranda 24, üzərinə də 2 gələndə 26. 54'e baxaq. Bu 54 tipli suallar. Görüm nə var burada başqa. Heç nə, bu sualları artıq tanıyırıq. Yəni, yine müzakirə edərək də baxaq qarşıdan suallar var. Maraqlı suallar var burada. Nə qədər çatarıq, çatarıq. Baxın uşaqlar, buradan bir dənə buna baxaq. 2 rəqəmli ədədin, baxın. Topluda bu sualda bəlkə bir dənə ya da 2 dənə var. Biri qəliz, biri asandır. Topludan daha çox sevdim bu kitabı, yalan nə deyim.
Topluda bir sualda elə yarım yapalaq verirlər. İki rəqəmli ədədin onluğu təkliyindən 4 vahid böyükdür uşaqlar. İki rəqəmli ədəddir. AB'dir. Baxın, təkliyi budur, onluğu budur. Birinci yerdə gələn təklikdir, ikinci yerdə gələn onluqdur. Bir ədədin onluğu təkliyindən 4 vahid böyükdür. Yəni A, B-dən 4 vahid böyükdür. Bu ədədin rəqəmlərinin fərqinin moduluna olan hasili 204'dür. Bu, yox, bir dəqiqə, düzgün oxumadım. Bu ədədi rəqəmlərinin fərqinin moduluna olan hasili. Aha, bu ədədin, yəni A, B-ni vurublar rəqəmlərinin fərqinin moduluna. A minus B-nin moduluna. Və hasil 204 olubdur. Bu ədədi tapın. Uşaqlar, gətirək qoyaq da yerinə. İndi diqqət edin. Bu AB-nin açılışı nədir? 10A üstəgəl B-dir. Bunu da vurublar A minus B-yə, alıblar 204'ü. Amma bizə bir dənə açar veriblər uşaqlar. Bizə deyirlər ki, A, B-dən 4 vahid böyükdür. Heç nə, gətirirəm A-nın yerinə, bu ifadəni qoyuram. Deyirəm 10, A-nın yerinə gətirib B üstəgəl 4 qoyuram. Üstəgəl B, yenə A-nın yerinə B üstəgəl 4 qoyuram. Çıx B, bərabər 204'ə. Sadələşdirməyə çalışıram. Uşaqlar, B-lər gedər burada. Onu B'ye vuranda 10B, onu 4'e vuranda 40. Üstəgəl B bərabərdir. Uşaqlar 4 buradadır. 204'ü 4'e bölərək cavabı tapmaya çalışacağım. Bu eləyəcək 51. İndi düşünək. 40 üstə gəlinsin 11B 51'dirsə 40'ın üzərində nə gəlsək 51 eləyər. 11B ilə 11'dir. B də konkret 1'dir. B'de bir de. Bəli, B 1'dirsə, uşaqlar, bura 1'dirsə, A'mız da 5'dir. Əslində çətin deyil, amma diqqətli olmaq lazımdır. Bu adətən açıq sualların içində gəlir buraxılışda bu cür suallar. Həll tələb edən sualların içində gəlir. Həllini çıxartmalı şagird. Ya da belə deyim də, blokda gəlir adətən bu tipli suallar. İndi orada 3 dənəsi var. Belə deyim də, bunun onsuz da təklərini ya da cütlərini verəcəm mən sizə, onları işləyəcəksiniz. Nəyi də yaza bilməsəz, təzədən müzakirə eləyəsik gələn dərs, sonra da Əbu Bəkirovu başa salacağım mən. Gələn dərsə artıq sualları işləmiş olmalısınız ikinci günə qədər Müəllim hələ indi ki. verəsiniz təkrar ya da cütləri yoxsa? Mən bir qulaq asın, bunun PDF-ini atmışam sizə. Belə deyim də, qrupa göndərmişəm bunun PDF-ini. Yəni oradan telefonunu da yaza bilərsiniz. Lap dərsə gələndə məndən istəyin, hazır çıxarıb qoyacağam. Verdiyim testlərin vərəqlərini vərəqlərdən işləyirsiniz. Yəni vərəqin üstündə də işləyə bilərsiniz. Fərq eləmir. Amma gələn ikinci günə lətif təhvil alacağım sizdən. Yəni sorğu sualını aparacağım. Hə, yaxşı müəllim. Bildim. Biraz yorucu olacaq, bəli, amma bilirik də, yəni birinci qrupdursa, ikinci qrupdursa, buraxılışdırsa, yəni əlimizdən gələni eləməliyik ki, toparlayaq. Çünki riyaziyyatı Yox, mən özünüz problem görürsünüz. yoxdur. Yazıb gətirərəm. Məncə də çətin olmayacaq. Təkrar-təkrar işlədiyimiz mövzulardır deyə belə deyim də, yorucu gəlməyəcək, amma diqqətli olmaq lazımdır. Təbii ki, indi burada elə suallar var. Bəziləri asandır, bəziləri çətindir. Növbəti suala baxıram müəllimə. Bunları məncə tanıyarıq, bunları tanıyarıq. Belə, gəlin bunları müzakirə eləyək. Burada da seçmə yoldur uşaqlar. X, Y 15'dir, Y, Z 12'dir. Yəni diqqət eləsəz, Y hər ikisində ortaqdır. Daha mən vaxt itirməmək üçün göstərirəm. Z, Y olacaq 3, X olacaq 5. Çünki 5'i 3'ə vuranda 15 eləyir. Hə, burada Y-in yerinə 3 qoymuşamsa, gətirirəm burada da 3 qoyuram. 3'ü nəyə vursam? 4'e. 12 eləyir. Bəli, Z-imiz də 4'dür. Və salam, X-imiz 5, Y-imiz 3, Z-imiz də 4'dür. Gətirirəm bu qiymətləri yerinə qoyuram. Məndən Cavab X, 4. Y-in cəmini soruşur. 8, 5 ilə 3'ü topladım. 8, 8-dən də 4'ü çıxdım. Cavab 4 olacaq A 4. variantı. Hə. Burada da bu sualı əslində bayaq işləmişik 65'i. Ardıcıl tək ədədlərdirsə 2 variant var. Baxın, mümkün qiymətlər deyir. Yəni ardıcıl tək ədədlər 2 2 artır da. Ola bilər ki 4x üstəgəl 7 kiçikdir.
Ondan 2 vahid böyük olan ədəd 5x üstəgəl 4-dür. Məsələn, tutaq ki, biri 10-dursa, biri 12-dir. Məlum məsələdir ki, aradakı fərq 2-dir. Bir variant budur. Ola bilər ki, uşaqlar 4x üstəgəl 7 ya da belə deyim də, kiçiyi 5x üstəgəlsin 4-dür. Baxın, kiçiyi 5x üstəgəl 4-dür. 5x üstəgəl 4-dür. O böyükdür 4x üstəgəl 7-dən 2 vahid. Yəni, ola bilər ki, 4x üstəgəl 7... Yox, eyni şey oldu. Şimdi burada 2 yerlərini qarışdırdım. Baxın burada. Bunun üzərinə 2 gəlirəm. Bərabər. Ola bilər ki, bu kiçikdir. Üzərinə 2 gəldim, bunu aldım. Ola bilər ki, 4x üstəgəl 7 kiçikdir. Üzərinə 2 gəlib bunu aldım. İşte bundan sonrası tənlikdir. X'lar bir tərəfə, x olmayanlar bir tərəfə həll edirsiniz. Bura elədi 9. 4x üstəgəl 9 bərabərdir. 5x üstəgəl 4-ə. X'lar bir tərəfə, x olmayanlar bir tərəfə. 9-dan 4-ü çıxıram müəllimə. 5x-dan da 4x-i çıxıram. X də bərabərdir 5-ə. Bəli, x bərabərdir 5-ə. Bunu yazdım. Burada da yenə 5x-dan 4x-i çıxıram. Buraya elədi 6, o yana da keçəndə 7-dən də 6 çıxanda 1. X də bərabərdir 1-ə. Yəni 1 ilə 5-in cəmi də, yox, əsəflə, bizdən soruşur fərqinin modulunu. X 2 qiymət ala bilər, 5 ilə 1-dir, çıxanda da neçə eləyəcək? 4. Neçədir saat? 10 dəqiqəmiz qalıb, uşaqlar, səbir olun. Bilirəm, yorğunsuz. Amma yəni təkrar elətdirməliyəm müəllimə. Başqa çarə yoxdur yəni. Baxaq, burada suallar. Sual belə verilibdir. AB üzərində üstəgəl 7B bərabərdir 24-ə. A-nın ala biləcəyi ən kiçik qiyməti tapın. AB natural ədədlərdir. 68-ci suala baxırıq. Burada nömrə görünmür. 68 idi deyəsən, hə. Kameraya yaxşı düşmüydü. Baxın, AB üstəgəl 7B bərabərdir 24-ə. 24-ə. Heç nə. B-ni çıxaraq çölə uşaqlar. A üstəgəl 7 bərabərdir 24-ə. Kömək edin müəllimə. Baxın, burada AB bir də balaca... bərabərdir. Yox, elə deyil. Baxın, B-ni çıxartdım. B-ni tapmaq üçün 24-ü A üstəgəl 7-yə bölməlisiniz. Baxın, deyirsiniz B budur. Və A da B-də natural ədəddir. Baxın, bu hissəyə bir dənə diqqət eləyək. 24-ü A üstəgəl 7-yə bölüblər və B natural ədəd olub. Natural ədəd odur ki, bütöv ədəd olub. İndi bir dənə düşünün. 24 hansı ədədlərə bölünə bilir? Nələrə bölünər uşaqlar? 24 bölünür 1-ə, 2-yə, 3-ə, 4-ə, 6-ya, 8-ə, 12-yə, 24-ə. Müəllimə qulaq asın. Bura 1 olmaz. 1 olması üçün A-nın yerinə -6 qoymalısınız. Bu ödəməz. A üstəgəl 7 2 də olmaz. A üstəgəl 7 3 də olmaz. Niyə? Çünki A üstəgəl 7 3 olsa A -4 olmalıdır. Və A-ya başdan şərt veriblər, natural ədəddir deyirlər. Yəni, mən elə ədəd qoymalıyam ki, A üçün problem yaranmasın. Yəni, A-nın üzərinə 7 gəlib 4-ü ala bilmərəm. A-nın üzərinə 7 gəlib 6-nı ala bilmərəm. Amma A-nın üzərinə 7-ni gəlib 8-i ala bilərəm. 1 gəlib Baxın, 8 alma olar da. Bəli, A-nın yerinə 1 qoyanda 1 üstəgəl 7 8 edir. A-nın üzərinə 7 gəlib 12-ni ala bilərəm. A 5 olar. A-nın üzərinə 7 gəlib 24 ala bilərəm. A 17 olar. Mənə sual verir ki, B-nin ala biləcəyi ən böyük qiymət. İndi diqqət 17. edin. Yox, o A-nın ala biləcəyi ən böyük qiymətdir. B-nin ala biləcəyi ən böyük qiymət deyəndə mənim seçimlərim bunlardır. Yəni, belə deyim də, A-nın yerinə 1 qoysam, o A-nın qiymətləridir, Lətif. B-nin qiymətlərini soruşur. 1 qoy, gör hansı halda daha kiçik alınır. 1 qoyanda 8 eləyir. 24-ü də 8-ə bölündə B 3 eləyir. 5 qoyaq. 5 üstəgəl 7 12 eləyir. 24-ü 12-yə böləndə 2 eləyir. Bir də 17 qoyaq. 17-nin üzərinə 7 gələndə 24-ü, 24-ü 24-ə böləndə B 1-dir. Yəni, 3 mümkün variant var. B-nin ən kiçik qiymətini soruşur. Baxın, B ən kiçik hansı qiyməti aldı? B oldu 1. C variantı doğru olacaqdır.
Ha yok, B'nin en büyük kıymetlisi. Bak şimdi. B'nin en büyük 3 onda kıymeti A olacak. variantı. Bəli, 3 olacaktır. Neçə dəqiqəmiz var? Bir dəqiqə baxım mən. 10 dəqiqə qalıb deyəsən. Hə, bir dəqiqədən, 2 dəqiqədən göstərəcək ekranda. 10 dəqiqə səbirli olun uşaqlar. Bilirəm, yenə deyirəm, yorulursunuz. Həftədə bir dəfədir yəni. Hələ ki həftədə bir dəfə eləyəcəm. Sonra dərslər azalanda çalışacağım mütəmadi təkrar eləyək yəni. Çünki başdakı dərslər üst-üstə qalaqlandıqca siz əvvəlki dərsləri artıq unudursunuz. Əvvəlki dərslər üst-üstə yorucu gəlir. Aha. Sonra devam edək buradan. Məncə bu arada bu testlərdə çətinliyiniz olmaz. Yenə baxarsınız. 100-ə qədər verəcəm təklərini. Burada da baxaq. Hə, bu suala baxaq uşaqlar. 17 üstü 17 rəqəmi ədədi hansı rəqəmlə bitir? 17 üstü 17 hansı rəqəmlə bitir? Ümumiyyətlə uşaqlar, bu sualların bir dənə məntiqi var. İndi bunu bu dərsdə izah eləmərəm də, yəni burada qarışıq gələr sizə. Burada da bizim öz dərsimizdə olanda məndən soruşarsınız, lap izah eləyərəm müəllimə. Baxın, bunun məntiqi nədir? 17 üstü 17 ədədinin sonuncu rəqəmi hansı rəqəmlə bitir deyəndə, ümumiyyətlə bu üstdəki ədədi götürüb bölürsünüz 4-ə. 4 və qalıq nə qalır? Qalıq 1 qalır. Yəni uşaqlar, bu 17 üstü 17-ni bu şəkildə görə bilirsiniz. 4 vur 4 üstəgəl 1 kimi. Həmişə 4-ə bölünəcək. Baxın, diqqətli olaq. Və bu 4-ün burada bir əhəmiyyəti yoxdur. Bunun üstündən xətt çəkəcəksiniz. 17 üstü 1-i hesablayacaq. Niyə? Onu bir dənə deyim. Yadda saxlayın uşaqlar. Məsələn, 17-nin üstü 4 nə deməkdir? 4 dəfə öz-özünə vurmaq. 17 üstü 1, 17 üstü 2, 17 üstü 3, 17 üstü 4. Baxın, bura qədər rəqəmlər müxtəlif olur. Amma hər 4 rəqəmdən bir eyni şey təkrarlanır. Yenə deyirəm, bunun izahını dərsdə verəcəm. Bu dəqiqə burada vaxt itkisidir bu. Məndən soruşarsınız, deyərsiniz, mən o sualı izah edin, izah verəcəm. Amma bu cür testləri konkret nə edirsiniz? Qüvvətdə duran ədədi. Bölürsünüz neçəyə? Məsələn, A 19 üstü 14-dür də. 19 üzərində 14-dür. 14-ü bölürsünüz 4-ə. Üstəki ədədi 4-ə bölürsünüz. 3, 2 qalır qalıq 2. qalır. Bəli. Rəsul, Lətif, burada deməli, A üzərində 19, 4 vur, 3 üstəgəl 2 və bunun üstündən xətt çəkirsiniz. Siz deyirsiniz ki, 19 üstü 2 nə ilə yekunlaşır? Bunu da məntiqlə düşünün. Uşaqlar, son rəqəmlərini bir-birinə vurun. 9-u 9-a vurun, neyniyir? 81. 81 də nə ilə qutaracaq uşaqlar? Son rəqəm 1 ilə 1. qutaracaq. Deməli, bu ədəd 1 ilə yekunlaşır. İndi gəlirəm ikinci rəqəmə. 24 üzərində 23 var. 24 üzərində 23 var. Yəni 24 üzərində 23-ü necə tapım müəllimə? 3 qalıq qalır onda, müəllim. Bəli. Və 24 üzərində 3-ü. Elə ki Cavab 4-ün kubu 64 edir də. Bəli. 4-ün kubu hansı ədəddən yekunlaşırsa uşaqlar, baxın. Bu eləyir 4 vur 5 üstəgəl 3. Bu gedir. Vaxtımız azalır. Deməli, 4 baxın, 24 üstündə 3-ü hesablayırsınız. Elə ki 4-ün kubu hansı rəqəmdən qurtarırsa, bunun əvvəli nə olur olsun, neçə dənə rəqəm olur olsun, sonu mütləq o rəqəmdən qurtaracaq. Deməli, bunun da sonu 4 rəqəmi ilə qurtarır. Çünki 4-ün kubu 64-dür. Və bizə sual verir ki, A və B ədədlərinin sonuncu rəqəmlərinin cəmini tapın. Biz buradan neçə tapmışdıq? 1 və 4. 1 ilə 4-ün cəmi də bizə 5 5. verəcək. Burada da məntiq eynidir uşaqlar. Yenə baxarsınız, yaza bilməyəni müəllimə izah eləyəcəm. Baxaq, qarşıda hansı suallar var. Heç nə, bayaqdan izah elədiyimiz suallardır. Yekunlaşdı deyəsən 89-a qədər PDF çəkmişəm. Heç nə. Müəllimə qulaq asın. Buradan da bir dənə sual, iki dənə sual izah edib yekunlaşdırıram müəllimə.
Əslində bu tipli sualları izah elədim. Bir dənə bu sualı sizə izah eləmək istəyirəm. O məsələn 72 fərqli göründü gözümə. 72-də nədir? Kim izah eləyər müəllimə bunu? Bunu da eləyək yekunlaşdırın müəllimə. Yorğunsuz, onun yarısıdır. Baxın. Müəllimə qulaq asın. B. Bu eləyəcək neçə? 100B vur. 100B topla. 10B topla B. 100, bəli, 100B, 10B, 1B. Yəni siz bunun açılışını konkret 111B yazırsınız. Bunun da açılışını Yazdım. 11B yazırsınız. Bölürsüz neçəyə? 3-ə, bərabərdir 122-yə. Bunu toplayanda 122B, baxın o 111 ilə 11-i toplayanda 122B'dir. Bunu 3-ə bölüblər, bu eləyib 122. Nəyi 3-ə bölsəm 122 ilə? 122-ni 3-ə vururam. Baxın 122B bərabərdir 122 vur 3-ə. Da buradan mənfi yazılır 366. uşaqlar. Yox, mənimə bax 122-dir, 122-dir. Onda B konkret neçədir? 3-dür də. 3. Bəli, bərabərliyin ödənməsi üçün B konkret 3 olmalıdır. Belə, uşaqlar, evə bu PDF-dən 86 dənə testdir. Yəni, mümkün qədər hamısını gələn həftənin 2-ci günə qədər yekunlaşdırmağa çalışın. Yəni, çox test deyil, qaydalarını təkrar edin. Mənim səhifə neçə deyə bu dediyə? Bu bizim vəsait deyil. Lətif, bu bizim vəsait deyil. Bu mücrü vəsaitidir, başqa vəsaitdir. İndi baxaram, bunun Yo, PDF-i mən olsa bildim. atar. PDF-də Sizə qrupa atmışam, Lətif. WhatsApp qrupunda var. PDF açılıb, orada yazılıbdır PDF. Göndərmişəm mənə. Burada WhatsApp qrupunda görəcəksiniz. Axırıncı göndərdiyim, baxın. Burada var. İndi bilmirəm, bunu göstərə bilirəm mənə. Kompüterin ekranı paylaşım. Və burada görəcəksiniz artıq, var. Belə, uşaqlar, yekunlaşdırıram. Baxın, neçə nəfər var. Hamı sakitcə oturub qulaq asır ki. Heç birinizin səsi çıxmadı, uşaqlar. Yaxşı, Tamam. gələn dərs soru-sual aparacağım. Bu dərs indi birinci dərsdir, güzəşt edirəm uşaqlar. Gələn dərs soru-sual eləyəcəm testləri. yaxşı Belə, mənim. qoyuram Oldu uşaqlar, mənim. yekunlaşdırıram. Sağ olun, danışarıq inşallah. Gedin daha sabah Sağ Oldu olun. riyaziyyatınız mənim. var. Sağ olun. Sağ Gecəniz olun xeyrə müəllim. qalsın. Sağ olun. Sağ olun uşaqlar.